Balakəndə qətl hadisəsi baş verib. Oxuaz xəbər verir ki, hadisə rayonun Hənifə kəndində qeydə alınıb. Belə ki, kənd sakini rayon ərazisində fəhləlik etməklə dolanışığını təmin edən Nabatov Murtuzəli Məhəmmədoğluna məxsus yarımtikilidə müvəqqəti yaşayan Şəki sakininin meydi aşkarlanıb. İstintaq nəticəsində aydın olub ki, meyit Şəki rayonu Baltalı kənd sakini 1960-cı il təvəllüdlü Rəhimov Məmməd Həsən Hidayət oğlunundur. Meydə baxış keçirilən zaman onun bədənində qətl əlamətlərinə xarakterik xəsarətlər aşkar edilib. Məlum olub ki, rayon sakini Nəsibov Hacı Murad Cavadoğlu Hənifə kəndindəki mənzilində zərər çəkmiş Rəhimovla spirtli içki qəbul edib. Rəhimov dostunun ünvanına nalayiq ifadələr işlətdiyinə görə aralarında mübahisə yaranıb. Nəsibov Rəhimovu müvəqqəti yaşadığı yarımtikili 2 mərtəbəli evin 1-ci mərtəbəsinə aparıb, orada onun baş nahiyəsinə taxta parçası ilə 4-5 zərbə vuraraq öldürüb. Nəsibov polis tərəfindən saxlanılıb. Fakt araşdırılır.